Putin, senin tuttuğun hareket halklara karşı düşmançılığı hareketidir. Sen Moldova ile düşmensen, Özbekistan ile düşmensen, Gürcistan ile düşmensen, Azerbaycan ile düşmensen, elə bilmə Ermənistan seni çok istiyor. Orada çıkışlara bakın, hamısı rədd olsun deyir Rusya. Değerli izleyiciler, Kanal 13'ün efirinden sizleri salamlayıram. Efirden mən Şamı Emin sizinləyəm. Bugünkü qonağım isə tibb elmləri namizədi, hörmətli Rəşid Mahmudovdur. Rəşid müəllim, xoş gördük sizi. Sağ olun, mən də sizi xoş gördük. Təşəkkür edirəm, mən də təşəkkür edirəm. Rəşid müəllim, var olasınız. Rəşid müəllim, bizim sizinlə görüşdüyümüz son müsahibədən xeyli vaxt keçir. Bilirsiniz ki, bu günlər ərəfəsində bir çox hadisələr baş verdi ölkədə. Ən ciddi hadisə isə noyabrın 16-sında Ermənistanın geniş miqyaslı təxribatı oldu. Hansı ki, bu Laçın və Kəlbəcər istiqamətində çox böyük miqyaslı oldu. Bu təxribatda bilirsiniz ki, 7 şəhid verdik. Bəli. Çox ağır oldu. 10 nəfər isə hərbçimiz yaralandı. Ancaq bilirsiniz ki, bu vaxta qədər ötən bir il ərzində hansı ki, müharibə bitib deyilib, bu müddət ərzində sakitçilik idi. Demək olar, böyük bir təxribat yox idi. Bu hadisədən sonra necə düşünürsünüz? Bizim rəsimlər deyirdilər ki, müharibə bitdi, zəfər qazandıq. Bu halda 7 şəhid veririksə, yəni müharibə bitdi söyləmək doğrudur mu? Mən sizə bir şey deyim, müharibə bitməyinə bitib, onlar da kapitulyasiya olunmalıdır ermənilər. Amma Rusiya ömrü boyu bu işğalla məşğul olub. Əgər sən xəritədə Rusiyanın torpağına baxsan, qulaç gəlmir, yəni bu boyda torpağı var xəritədə. Orada da yerin altı da, qızıldüstü də, o qədər faydalı qazıntılar var. Onlar hamısını istehsalsız buraxırlar, xaricə satırlar ora-bura. Yenə də biz onlardan yaxşı dolanırıq. Onlar dolana bilmirlər. O öz vətənlərini eləmirlər. Rusiyanın bu boyda torpağı olan, gəlir Azərbaycanın orada balaca bir Qarabağda, bir dağlıq Qarabağda elən bir şey var. Gözünü oraya tikib ki, o torpağı yələsin. 1960 əsker gəlməlidir. 10 mindən çox əskəri var orada. Bəli. Rusdur bunun hamısını elən. Ermənilərin də düşməni Ruslardır. Bizim də düşmənimiz Ruslardır. Düşmən nə mənədə düşmən? Xalq deyil. Onlar da, onlara da mənim yazığım gəlir. Özləri də bir yaxşı yaşamırlar orası. Onların başında duran insanlar düz birinci Pyotr'dan başlamış bugünə qədər Rus dövləti işğalçılıqla məşğuldur. Yəni başqa gözü doymur, elə bura mənimdir. Sən nə, Suriyada nə əzir Rusiya? Türkiyədə nə əzir Rusiya? Liviyada nə əzir Rusiya? Azərbaycanda nə əzir Rusiya? Elədir. Ermənistanda nə əzir? Gürcistanın başına oynatır. Bu, bütün millətləri özünə düşman qazandırır. Bunun axırı olmalıdır və bu millətlər öz sayfını alacaqlar. Rus, sən bilməlisən bunların hamısını. Moldovanın bir hissəsini Pridnestrovyanı eləyib alıb özünə. Nə bilim mən, Özbəkistanın oradakı, Orta Asiyadakı dövlətlərin hamısının sərhədini bu qoruyur. Sən kimsən mənim sərhədimi qoruyursan? Bilirsən nədir burada? Burada Rus gəlib Erməniyə deyir ki, sənin sərhədini mən qoruyacağım. Erməniyə deyir. Erməniyə deyir, sən kimsən qoruyursan, mən özüm qoruyacağım, öz adım. Qoruyursan, bu bana çəkilir. Bizimkilərə elə deyir ki, sən oradan vur onu. Vururuq, biz onların içinə girir, o da olur müharibə. O şantajını əl çəkməyəcək. Mən qınamıram, mən bizim prezidenti qınamıram mən. Bilirsiniz nə tərdə oğul, həqiqət söylüyorum. Mən siyasətçi deyiləm, siyasətə də qarışmıram. Mən öz düşüncələrimi deyirəm. O Putin insanları, Saakashvili'nin dediyinə baxmışsam mı, çox qəddar bir insandır. Adamı təhdid edir, adamla idmançı kimi danışır, prezidentin qolunu vurur, nə bilim. Yadına gəlir Türkiyənin Erdoğan böyük bir
Sastavla ne kadar büyük insanlar, bütün haricişler, nazirliği, dahilişler, bütün hamısını aparmıştır Rusya. Onu kabul edemek için iki, Stalin kimi iki diagoları geliştirir orada. Orada ne var? Orada divarında Suvorov'un şekil var, ne bileyim ben, Kutuzov'un şekil, yani bizim generallarımıza bak, bunlar ne garipler ömrü boyu. Aa, sağ olsun, Erdoğan da onun hayfını aldı. Erdoğan'a deyip ki, ben gelirim Türkiye meseleleri halledemeye. Deyip gel. Biraz geçenden sonra bilir ki oradan çıktı samaliyotla. Göğde deyip ne mesele için geldi? O mesele bitip o meseleden türü gelme. Yoldan kaytarıp onu. Cevabı verir bu onun. Öyle. Yani o bütün bu işlerin hamısını bulandıran Rusya'dı. Putin de hamısının başında duran. Putin özü bilmelidir ki, öz devleti büyük serhedi var, büyük torpağı var, büyük kazıntıları var, yeraltı kazıntısı, gazı, nefti, o nefti de tapan Ferman Salmanov olur, Azerbaycanlı olur. Öyle, öyle. Rus milleti de yakşı yaşamır. Putin, sen bu boyda torpağla, sen Ermeni'yi çok istiyorsan, sen apar Krasnodar'da yarsa Ermeni değil. Urala kadar boş torpaktı, kara torpaktı, boştu. Eken yok, sepen yok, güzelden yok, hiç kestir yok, hamısı piyanskalık. 12'ye kadar işlediler, 2'ye kadar. Ondan sonra piyanskalıkla meşguldular. Bala ged onları işlet, bunları iş kurdur. Koy ona işlemir. Orta Asya'dan fela fila apar orada işledin, orada yaşasınlar. Kitay'da ne kadar adam var, koy gelsin orada işlesinler, Rus'un işlemişse. Devletini idareyle yine sen. Devletini idareylemişsen sen, Rusya. Putin, senin tuttuğun hareket halklara karşı düşmançılığı hareketidir. Sen Moldova ile düşmensen, Özbekistan ile düşmensen, Gürcistan ile düşmensen, Azerbaycan ile düşmensen, elə bilme Ermenistan seni çok istiyor. Orada çıkışlara bakın, hamsız rədd olsun der Rusya. Sen ne, sen ne eləmək istiyorsan bunlar? Bu halkları özüne düşmen, o da başa düşmelidir ki, Ayrus, sen başa düşersen, Tataristan'dan tutmuş düz Başkırdistan'a kadar, hara kadar Türk dilli halklardı. Rusya'nın devletini de Türk dilli milleti grup. Onun devleti mi olur Rus'un? Onun devleti, devletçiliği zaten olmuyor be kişi. Olar, bilirsene, Rusya'nın himi 1147. yılda onun Moskva'nın ilk taşı oraya koyulur hele. Gör neçe ilden sonra o devlet olup ne olup, çar olup ne, çar sarayı yarattı, tahtadan Kremil düzeldiler. O Kremlin'i de diken benim Azerbaycanlımdı. Onu da diken bizim Şamaklı güzel bir mimarımız olup. Bilirsen ne, o çok garibe bir insan olup o. Onun el işleri bu dakika harda yoktu. Bağdat'ta 5 tağlı körpü var, o körpünü tiktiren hemen bizim o Eliş Bey Sultanoğlu Keremli'di. Keremli, Kreml. Kreml sözü hiçbir mana vermedi. O Çar Sarayı'ydı. Onu da 1367. yılda Veliki Knyaz Dmitri Ivanovich Donskoy tiktirir. O da tiktirende onun adı Çar Sarayı olur. Kreml zaddi. 4 ile 1367. yıldan 71. yıla kadar da kavur bağlayıp Keremli oranı tiki verir. Keremli'nin de tikenden sonra başını vurdururlar. Kulunu da vermiyorlar. Sen Arus, senin devletini de bizimkiler yaradıklar. Öyle bir tehce onu tikmekte döyüş söhbet. Onların devleti olup Tatar devleti olan onların hiç devleti de olmuyor. Moskva'nın merkezinde Arbat var. Arbat ne de Arbat demektir de. Bunlar bilmelidir ki, bundan hiç neyinlenmezler. Bütün devletler Rusya'nı alabilmir. Ona göre ki Rusya'nın sayısı çok büyüktü. Bir yanı Sibir, bir yanı Kuruladalar, bir yanı Sakhalin. Mümkün değil almak bunu askeri kaydını. Ona göre kudurup oradan buradan böyle şey olabilmez. Rusya kapitalizmin son merhalesi olan imperializmde durur. O da kuduzlaşmış imperializm değiller. Tehce Rusya değil, Amerika'sı da, İngiltere'si de, Fransa'sı da, Almanya'sı da. Bunlar başka halkları sıkıştırmak, başka halkın hesabına yaşamak istiyorlar. Yaşmalım, bu 16 Noyabr təxribatındaki biz bu şehitleri verdik. Bundan sonra sosyal şebekede
İnsanların ekseriyeti bu cür statüsler yazırdılar ki, biz bu 2. Qarabağ müharibəsində də kasıb övladlarının şəhid olduğunu gördük. Həmin bu şəhid ailələrinin evlərini, fotolarını sosial şəbəkədə paylaşırlar ki, ancaq niyə məhz kasıb ailələrindən şəhid olur, varlı ailələrindən şəhid olmur, varlıların övladları kef çəkirlər. Bu cür çıxışlar edən insanlar var. Siz bu fikirlərlə nə dərəcədə razısınız? Ümumiyyətlə, bu vətəni torpağı qorumaq ancaq kasıbın borcudurmu? Bu varlılar, məmur övladlar, hansılar bəzilər ki, dövlət büdcəsini talayırlar, onların bu vətəni torpağı qorumaq haqları var. Onlar niyə istənilən səviyyədə qorumurlar? Bilirsən, oğul, əvvəla bütün xalqıma deyirəm, əziz mənim xalqım, bu dövlətin başında duranlar kim və yaxud da bütün məmurlar var ha, onlar sənə görə orada oturublar, kasıblara görə orada oturublar, bizlərə görə orada oturublar. Bəli, doğru deyirlər. Dövlət xalqdır. Hakimiyyət başqa şeydir. Hökumət başqa şeydir. Bunlar başa düşməlidirlər ki, bunun üstünə qayıdacaq, hələ qoy tam alınsın, deməli kapitulyasiya tam başa çatsın. Bunun haqqında ölməsəm mən xüsusi bir veriliş və mən bütün prezidentə xahişim olacaq. Evladı əskəriyə düşən insanlar, böyük vəzifədə olan insanlar. Mən açıq deyirəm, mən elə adam tanıyıram, onun evladı gedib müharibə. Məsələn, bizim rayonda bir prokuror vardı, indi bizdən çıxıb başqa yerə gedib. Allah verdi müəllimin oğlu. Əskəriyə də getdi oğlanları, üç oğlu var üçü də. Onun oğlunun oğlanları müharibəyə də getdilər. Elə nümunələr azdır. Var, azdır. Amma yenə də deyirəm, vətən də, məmləkət də, dövlət də, kasıbın dövlətidir. Əziz insanlar, bizimdir. Amma bilin ki, bunun haqqı hesabı çəkiləcək. Hələ müharibə tam axıra çatmayıb. Hələ bizim Qarabağ tam formalaşmayıb. Amma bunun hamısının haqqı hesabı çəkilməlidir. Kimin evladı? Kimin evladı? Müharibə əgər oğlandırsa, yaşı düşürsə müharibə, getməyibsə, onların heç bir atasının haqqı yoxdur bu xalqın üstündə ağalıq eləsin. Onların hamısının haqqı hesabı çəkilməlidir. Onların hamısının mal dövləti büdcəyə keçirilməlidir. Özdə işdən azad olunmalıdır. Bir adam orada işləyə bilməz o. O evladı getməyibsə müharibə. Bunun vaxtı var oğul. O insanlar gözləsinlər. Amma bilin ki, bizim şəhid ailələri var. Çox ağır vəziyyətdə yaşayır. Oğul, hər şeyi də dövlətin üstündə atmaq mənim öz şəxsi fikrimdir oğul bu. Suquba mənim öz fikrimdir. Məni çağırış eləyirəm buradan. Xaricdə yaşayan bütün Azərbaycanlılar, iş adamları, Bakıda olan iş adamları, varlı olan adamlar, icra başçıları, pulları yığıb karokalarda çürütməyin, sıçanlara yedirtməyin. Yazıqdır. Bu kasıb ailələrinə, şəhid ailələrinə, bizim qazilərimizin qədri bilinmədi. Mən internetdə mənə söylüyorlar ki, adamlar var ki, bu ölkəni deyir, mən tərk edirəm, mən imtina edirəm vətən. Bəli, bəli, Rəşid müəllim. Qırılıb var, həqiqətən deyirəm. Onları qeyd eləmişəm bir sual kimi. İki qazi var ki, müharibə iştirakçısı ölkəni tərk etmək haqqında mənə söylədilər onu, mən müraciət edibdir. Eyni zamanda iki nəfər müharibə iştirakçısının mən bugün baxım, onlar medallarını satışa qoyublar, iş tapa bilmirlər, dolana bilmirlər. Ola bilməz belə şeylər. Mən bunları buradan iş adamlarına deyirəm. Hamısını dövlətin üstünə atmaq olmaz. Bunu iş adamları, bizim varlı adamlarımız var. Ailələrə kömək edin, bizim qazilərimizə kömək edin, onlara minimum yaşayış şərtini göstərin. Hamımız onlara borçluyuq. Bizim onlara bir can borcumuz var. Siz bunu anlaya bilmirsiniz. Sizə görə onlar vuruşdular, bizə görə vuruşdular. Ona görə canlarını verdilər. Mən çox təvəqqə edirəm. Bizim insanlar ayrılmalıdır. Azərbaycan xalqı ayrılmalıdır. Varlı adamlar ayrılmalıdır. O pulun hamısını sən yeyə bilməzsən, oğul. Başına bəlalar gələcək ondan ötürü. Mən açıq deyirəm, mənim fikrim var, bu barədə qoy hələ bütün formalaşsın Qarabağzan, bu barədə kimin evladım müharibə dövründə onun yaşı çatırsa,
O evladını müharibə göndərmirsə, icra başçıları var, naçalik milisiyalar var, nə bilim, ayrı-ayrı qurumlar var, onlar dövlət adamlardır. Onlar evlatlarının heç biri əskəriyə getmir. Niyə getmir? Nə səbəbə getmir? Amma keyfi əyləncəni dolar çəkir. Bəli, əyləncəni və keyfi dolar çəkir. Olmayacaq bu. Bunun haqqı hesabımız hamıdan çözüləcəkdir, hamıdan hesab alınacaqdır. Bu dövlətin varını, dövlətini, Azərbaycanı talayıb başqa xaricə çıxartdığınız pulları yazıq bu millətə verin də. Qoy heç olmasa minimumunu yaşasın. Sənin üçün vuruşdu, biri qolunu itirib, biri ayağını itirib. Ayıbdır. Müsəlmançılığa yaraşmır, insanlığa yaraşmır. Sən deməli, əgər sən bu xalqa pulun varsa, kömək eləmirsənsə, sən insan deyilsən. Mən açıq deyirəm bunları. Mən sizə, bunlar hamısı haqqı hesab alınacaqdır. Hələ mən prezidentə bu barədə heç nə deməmişəm, heç bir intervyu verməmişəm. Bu mənim nəzərimdədir. Mənim nəzərimdədir ki, uşaqlarını varlı adamlar, məmurlar, bəzi məmurlar öz evlatları müharibəyə buraxmadılar. Saxladılar hamısını. Belə şey ola bilməz. Bu vətən hamının vətəndir. Sən bu millətin varını, dövlətini sümürürsən, yiyirsən və xaricə çıxardırsan pulları, burada karokkalara yığırsan, heç olmazsa buraya investisiya qoyulsa, o pul dövriyədə olsa, manat manat gətirər, o ekonomiyamız güzələr. 15-20 ildir, 16 milyarddan 20 milyarda qədər bizim büdcəmizdir. Nüceli bir manat artmadı bu 16 ildə, 20 ildə. Belə şey olmur mu? Mən başa düşmürəm. Başa düşmürəm həqiqətən. Pulları yığırlar, pul alıb, rüşvət alıb, oraya karakollara yığıb saxlayırlar evlərində. Heç olmasa investisiya qoyulan, iş yerləri açılan, qazilərimizə kömək lazımdır. Əziz vətəndaşlar, buradan çağırış edirəm. Kimin nə imkanı var? Bunu eləmirsə o vicdansızdır. Sənin üçün əyağını itirib, sənin üçün zədələnib, sənin üçün müharibəyə gedib. O qışın boranında əziyyətlər çəkib. Bizim üçün, hər birimizin bir can borcumuz var onlara, bir qan borcumuz var o insanlara. Belə şey ola bilməz bu. Bunun, mən açıq deyirəm, bu barədə xüsusən ziyanları birbaşa mən prezidentə, mən xahiş edəcəm onu, bütün ziyanlarla bir yerdə deyir. Kim məmurdursa, onun evladı müharibəyə getməyibsə, əskər getməyibsə, onun bütün fəaliyyəti yoxlanılacaq və bilirəm ki, onların hamısı qeyri-qanun işlər görüblər, çoxlu pul yığırlar, o pulları və var dövləti əlindən alınacaq və o işdən çıxarılacaq. İstəsələr də tutsunlar. Bilirsən, cəzasızlıq gedir burada. Hamı görür ki, kim nə istəyir, onu edir. Cəza verilməyən də bir insana. Ay oğul, o dövlət ömründə qayda qanun olmaz orada. Bax, anarxiyadır bizdə. Hasına vəzifə verirsən, elə bir dədəsinin yeri də bura. Dədəsindən qalıb burası. Mən ki, Rəşməli, məmurlar, hətta mən mətbuatda oxudum, xalq artisti var ki, müharibə vaxtı oğlunun Türkiyədə olduğunu qeyd edir. Ki, həmin vaxtı biz Türkiyədə idik, oğlumla bir yerdə. Yəni, insanlar, sənətkarlar var ki, onlar da öz oğlanlarını bu müharibədə gizlədiblər. Ola bilər adamdır, işi olar, xəstəsi olar, onu belə demək olmaz, ey oğul. Əgər qanunudursa, gedibsə, olubsa, ola bilər oğul. Xəstə var, xəstələri var, gedə bilərlər Türkiyə. Amma sən burdan qaçıb gedirsə, bu vətəni onlar qayıtmamalıdır. Bunlar, bitdi bu məsələlər. Bu vətəni, hamı, mənim... Azərbaycanı Məmməd Əmin Rəsulzadəni bəyənmir, ya qardaşım, biz bəyənmirik, onun himnindən istifadə edirik, bayrağından istifadə edirik, sonra bütün atributları onundur, amma özünü bəyənmirik, belə şey olur mu? 114,6 min kvadrat kilometr idi, Qarabağda azlar 54 min kvadrat kilometr qalıb, mənim Azərbaycanımız sərhəddində, bax, düz Rus aldı özünə, hara qədər oğul. Sənə bu qapı Dərbəndə qədər bizim idi. Təbrizə qədər bizim idi. İndi İran bizim üstümüzə oqqa açır. O birisi oradan bir o. Bunlar ola bilməz. Bunlar hamısı öz cavablarını alacaqlar. Qoy bir balaca sən gitsin. Amma o ki qaldı Rusiyanın şantajı, Rusiyanın erməniyə deyəcək ki, buradan at, oradan at, oradan at.
Bəlkə Paşinyanın da heç xəbəri yoxdur. Mən demirəm Paşinyan yaxşıdır. O biri qurumlar deyir, burada atdırırlar və müharibə elətdirirlər. Məqsəd nədir? Məqsəd Rus məramliyə mandat versinlər bizimkilər. Elə... Verilməyəcək. Mən prezidentdən xahiş edirəm. Rus məramlılara, sülh məramlılara mandat verilməməlidir. Və 5 ildə burada qalmamalıdır. Onlar çıxarılmalıdır birbaşa. Elə yerə gəlmişkən sülh məramlılardan söz saldınız Rəşim əllim. Bilirsiniz ki, bu 16 noyabr təxribatından sonra Putin bildirdi ki, ərazidə sabitliyi təmin etmək üçün əlavə sülh məramlıya ehtiyac var. Gənə gəti. Onun adam var orada. Baxın, bu halda biz bir xalq olaraq Rusiyaya qarşı etirazımızı, iradəmizi ortaya qoymalıyıq mı? Bilirsən, ətərdə ol. Mən üsyanların da əleyhinəyəm. Üsyanla heç nə olmaz. Yenə bir dövlət kimisə gətirib vəzif qoyacaq oraya. Paşa Hüseyn nədir? Mən o başqa dövlətimizə qarşı çıxmağın da əleyhinəyəm. Mən Rusiyadan söhbət eləyirəm. Rusiyaya qarşı mənəm. Dövlətinə qarşı yox, onun hakimiyyətinə qarşı mənəm. O, Putin başa düşməlidir ki, Azərbaycan xalqınla oynadığım bəsdir. 1818-ci ildən bu günə qədər mənim torpaqlarımı aldın, özün aldın, İrana verdin, Gürcüstana verdin, Ermənistana verdin, bəsdir daha. Bu bir bitməlidir, bunun sonu olmalıdır. Bizim prezidentimizdən də xahiş edirəm, yönünü Türkiyə çevirməliyik. Biz Türk'ük ve Türk'le de alakalı olmalıyız. Daima Türk, koy benim patlağımı Türk koysun. Türk'ün elinden koysun benim. Rus'un elinden yok. Bestim. Kurtardım bu mesele. Ölenden öleriz. Kırlarız hamımız ya kırlayacak ya da sizden el çekeceğiz. Bestim. Ben seni istemiyorum. Rus. Ben Rus'u yok. Ben Putin'in siyasetini beğenmiyorum. Putin'in siyaseti düzgün siyaset değil. Xalqları işğal etmək, gəlib onun varlı dövlətini talamaq, sənin torpağın yoxdur sənin, ha? Nə qədər torpağın var, boş səhralardır, adam da yaşamır oralarda. Gedin oraları bərpa edin, oraları qurun, yaşadın, adam yoxsa başqa yerdən adam gətirdin orada, miqrasiya elətdik orada yaşasınlar, qursunlar, sənin dövlətinin içində. Bəsdir bu qədər işğal elədiyim, balaca bir dövlətləri yığıb hamısını başına, Gürcistan oradan xox eləyir. Sovet devleti qurmaq istəyirsən, o olmayacaqdır. Gözündə qalacaq Putin sənin o. Mən sənə buradan deyirəm. Sovet devletini qura bilməzsən daha bir də. Mən ikinci sort adam olmaq istəmirəm. Mənim özüm bir dövlətəm. Mən buradakı ziyanlara da, insanlara da deyirəm. Hamısı dürüst olmalıdır. Hamısı bu vətəni sevməlidir. Rus başlı adamlar var, bəsdir, qutarın bu işləri. Görün nə gündədir, Ermənistanda bir dənə Rus yox və Rus məktəbi yoxdur. Yoxdur. Amma Putin gənə erməniyi çox istəyir. Niyə çox istəyir? Çox istəmir, ondan bizə istifadə edir. Bizim siyasətimiz dəyişməlidir. Bəsdir. Bu bitdi. Bizim siyasətimiz məmurlarımız da bilsin, vətəndaşlarımız da bilsin, Rus başlar da anlasınlar, bilsinlər ki, ay ol, biz Türkük və Türklə əlaqələrimiz olmalı. Əgər Rus eləsə, Başqırdistana qədər, Tatarlar, nə qədər orada mı, Qaqauzlar, hamısı Türk dilli xalqlardır. Qaqauz hətta xaçpərəsdir, Azərbaycanca danışırlar, məni kim danışırlar? Məni... Onlar da əlindən çıxacaq Rusiya. Sən bunu biləsən, ha? Sən biləsən. Dünya o dünya deyil. Dünya o dünya deyil, 21-ci əsrdir. Gözünü açmaq dünya. Sənin İskəndər silahına qədər Azərbaycanlar düzəldir orada. Türklər düzəldir. Adını Aleksey qoyudun da, İvan qoyudun raketinin. Xeyr. Türkiyədə indi dronlar çıxandan sonra görürsən mi, səndən də qabağa gedirlər. Azərbaycanların və türklərin başı sizdən daha qat-qat yaxşı işləyir. Ağıllı olun, Putin siyasətini dəyiş.
İnsan ol. İnsanlara eziyet verme. Kırdırırsan benim yedi askerimi öldürtürürsen. Neydi günahı? Bu kurtarıp biz alacıydık ahire kadar. Niye diyandırdınız? Siz diyandırdınız. Benim sözlerim bu kadar. Yaşım Hanım, Rusya'nın bu siyasetinden söz salmışken bilirsiniz ki bir neçe gün önce Qarabağda sülmeramların yerleştiği arazide 10 Rusya'nın göçemli nümayəndəsine, eyni zamanda Rus hərbçisine ermeni qız uşağı, hansı ki o abdiyə sığınmış şəkildə bir abdəsi qoyuldu və kilsə inşa olundu. Bütün bunlara Azərbaycanda da fərqli yanaşmalar var. Bəzi insanlar, siyasətçilər deyir ki, Ruslar tikirlər, qoy tiksinlər, bunlar bizə qalacaq. Xeyr. Amma burada Rusun məqsədi daim qalmaq. Mənim torpağımda Rusun nə ixtiyarı var? Zat qoysun, müs qoysun və ya da heykəl qoysun. Nə ixtiyarı var? Ora mənim torpağımdır. Mən sənə gəlib Moskvada bir zat qoymağa icazə verərsəm, Nərman Nərmanovun heykəlini aparıb Kremlin yanına qoyacağam. Caza verersen sen Rus? Ne hesap edersen? Biz ikinci sorta hesap edersen, üçüncü sorta adam hesap edersen, üçüncü sort devlet hesap edersen, nedir? Benim oğul, o düzgün işler değil. Onların məqsədləri var. Onlar Rusları zadı getirecek, orada biraz yaşattıracak, orada guberniya yaratacak. İstiyor ki o Xan kendini onlar özlerinde saklasın. Hadruttu, madruttu, ne de var. Onlar hamısı bizim torpaqdır. Adını ne koyarsan koy. Ermeni eğer belə geçsə, Ermeni ilə mən bir yerde yaşayabilmərəm. Rus, Putin, anına girən ki, biz bir yerde yaşamağımız için sən çıx get biz özümüz bilərik. Gör orada bir adam burnu qanası Ermeninin onda deyinə. Biz sülh məramlıyı da bilirik, biz insanıq. Sizsiniz vəhşi kimi hərəkət edirsiniz insanlara karşı. İşğalçı hərəkətlər edirsən Rusya. Sənin burada timeye hakkın yoktur. Bizim o ki kaldı oğlum. Ben sana bir şey diyeyim mi? Buyurun. Sovyetler Birliği'nde bak Garp zonasını SSR'nin Garp zonu. Kulaş gelmedi de bakırdık ne kadar. 300 milyon ahalisi var. Zarafat istemedi. Orta Asya buradan oldu. Bak o kadar yeri fikir ver. Bu tarafında Polşeydi, Çekoslovakiydi, Vengriyeydi. Bunlar hamısı 11 tane respublika var idi. Onlar o sərhədi qoruyurdular hələ Rusiya gələnə qədər. Amma Rusiyanın kapitalist ölkəsindən bizcə cənubda Ermənistan, Gürcüstan və Azərbaycan idi. İranla və Türkiyə ilə həm sərhədidir. Bunlar kapitalist hesab olunurdu. Ona görə Rusun şpiyonu, ən çox şpiyon Azərbaycanda, Ermənistanda və Gürcüstandadır. Bu yüzillərlə gedəcək, yox. Bunlar ayrılmalıdırlar onlarda. Bizim dövlətimiz ayrılmalıdır. Bizim KKB'imiz alim aldı. Bu şpiyonları necə araştırmak lazımdı? Ben onu çok asan da araştır. Çok... Cəmiyyət herkes tanımalıdır. Ne danışırsan oğul ile aparatlar. Bu telefon var ama benim telefon. Bu saat istese KKB bilir ki ben haradayım. Kimle danışırım? Sen bilirsen yoksa yok bunu. Telefonu üzerinde olanlar kimle danıştığını yeterli hamısını bilirler oğul. Ama bizim içimizde Rus başlılar var oğul. Onları da millileştirmek lazımdır da. Bəli, millileştirip başa salmak lazımdır. Ağıllar, ağıllar. Bizim yolumuz Türkiye'de. Bəli. Türkiye'yle, Allah'ın kömeliyle oğul, ben eminim ki bizim Orta Asya dövlətleri de Türk dilli halklardır. Bu altı dövlət birleşip mükemmel bir dövlət yaradır, bir qurum yaradacak. Ondan sonra Rus gibi, sen inanmırsan belki, ben ölüp gideceğim, sen yaşayacaksın oğul. O tın da var ha. Ona da Türk dilli halklarda ol. O Sibir'den tutmuş ta Tataristan'a Kazan'a kadar bütün hamısı Türk dilli halklardı. Onun hamısı bize birleşecek. Göreceksin sen abi. Rus sen belirlesen. Özünü normal aparsa Rusya. Onda onun devlet olacak. Kalmayacak. Beyaz gelende takside şoför ne dedi? Oranın hamısı, Moskva'nın hamısı değil. Özbekistan, Kırgızistan, Türkmenistan. Ben öyle diyeyim. Öyle de Rus kalmıyor. Abi, o Ruslar oradan köçürürler. Normal hayat kurumu koymurlar, yaratmıyorlar. Reşim Hanım, bu bir şey diyeyim size. Rusya'nın Qarabağda hansı kermenler yaşayan arazide daimi kalması için istimaiyat mühendeleri de
farklı tekliflerde bulunurlar. Ben bir neçe gün önce okudum. Rusyalı jurnalist Rus hərbçilerine teklif edirdi ki Ermeni kadınlarla evlensinler. Onların orada bu yumuşak cüzdən istifadə etsinler. Daimi kalmak için onlarla evlenmeye məsləhət edirdi. Onların bu siyaseti baş tuta bilərmi? Ermeni kadınlarla evlenip orada daimi kalmak məsələsi. Oğlum, bunu uzatmak olmaz. Mən sana açık deyirəm. Bunu neçə ki uzadırlar, Qarabağda olan erməniləri tam çıxartmırlar. Bu Paşinyanın nizama salmırlarsa oğul, bu çok uzun çekecek. Rus istəyir ki bu uzansın oğul. Rus bunu istəyir ki daima oradan bir gün atılsın əvvəli kimi. Beşi bizden ölsün, onu ermənden ölsün. Ermənden ölmüyor bile bilsə müharibədə. Onlardan öldü, 6 nəfər haqqında məlumat verildi, 30 kəsir var, bəli. Bəli. Əsir alını fikir verin. Paşinyanın dediğine göre 30 kəsir var. Bəli. Paşinyan, sən dəyin rəhbəri eləmirsən bu. Balaca bir yumruq yerdə bir yerdə sən öz dövlətinə rəhbəri eləmirsən sən. Sən müharibə elə bilərsən Azərbaycanla. Sənin iqtisadiyyatın var, nə pulun var. Oradan buradan pul verməyin, adama pul verməyin, adam pullu olanmaz ol. Pulu gərək özü kazansın. Gərək o dövlətin özü kazansın. Ailsinler, ermeniler de ailsinler. Sen bizden konuşursan, ne sen köçensen oradan, ne ben buradan köçenem. Sen ağıllı terfen, konuşu konuşuyla düşman olabilmez. Rus, sen benimle düşman olamazsan, eğer düşmançılık edersen o başka söhbet. Şimdi bizde Türk dilli halklar var. Bizim devletimiz de yavaş yavaş bunu eləyəcək. Mən eminim ki, Türkiye'nin əlaqələri möhkəmlənməlidir. Şuşada səfirliyi açılmalıdır Türkiye'nin. Türkiye'nin lazım olsa koşunu gelmelidir burada. Bazası yaranmalıdır. Bundan sonra görürüm orada bir Rus kalacak mı? Rus özünün iqtisadiyyatını çöküb. Gelin iqtisadiyyatınızı düzeldin. Onun bunun torpağında gözünüz olmasın. Bu müharibələri əzada eləməyin. Rəşim əlim, bilirsiniz ki, bugün noyabrın 26-cı tarixində Soçidə Rusiya, Azərbaycan, Ermənistan dövlət başçılarının görüşü keçirilir. Amma onda yəqin məlumatınız var ki, iki gün öncə Paşinyan Facebook üzərindən konferans təşkil etmişdi. Orada bir açıklama verdi ki, Naxçıvana hansı yolla getməyə Azərbaycan deyil, biz icazə veririk, biz qərar veririk. Zəngəzur dəhlizi olmayacaq. Baxın, bugün bu keçirilən görüşdə bu Zəngəzur dəhlizindən məsələ də çox güman ki, müzakirə olunacaq. Onu da bilirsiniz ki, Prezident İlham Əliyev dəfələrlə Ermənistan istəsə də istəməsə də Zəngəzur dəhlizi açılacaq deyib. Bu görüşdə Rusiya Azərbaycanın lehinə olacaq bir qərar verə bilərmi ki, bu Zəngəzur dəhlizi açılsın? Yox, Rusya elə Paşinyan da razıdır oradan dəhliz açmağa. Sən bilirsən, Rus ona deyir ki, vermirəm deyilən. Bizə de deyir, deyilən alacağım. Bəli. Bizim yani qarşı-qarşıya bu. Bunu sən bilməlisən oğul. Özdə, bunlar Brüsseldə görüşməlidirlər. Bugün də görüşdü, dekabrın 15-də də Brüsseldə görüşəcəklər, bəli. Nədir bu görüşmə, nədir? Bunlar istəyir ki, prezidentimiz çox gözəl cavab verdi. Minsk qrupu, yadınıza gəlir, Rusiya, Amerika, Fransa. 30 ildir bu millətin başını alladı fırladır. Gəl gedək filan yerdə görüşək, o deyir, vermirəm. Hə, gəl, 30 ildir mən torpağımı alma, vermədim, mən özüm qan bağısını almışam. Mən şəhid vermişəm 3000-dən çox. Mənim nə qədər yaralarım var, mənim nə qədər qazilərim var, normal yaşamırlar onlarda. Ne danışırsan sen? Oğul, onlar bilirsen yeterli. Onu düz edir ki, bizimkiler Paşinyan istəyir qərbe doğru gelsin. Açıq deyirəm. Qərbe Rusdan aralanmaq istəyir. Ona göre oxu günə gör neler, inqilablar edirlər onlar Yerevan'daki. Rədd olsun Rusya, rədd olsun. Etiraz edirlər. Etiraz edirlər. Bəli. Ama qulaq as oğul. Mən ona da razı deyiləm. Yenə Amerika gəlsin orada bir zədə ağalıq eləsin. Fransa'da bir ağalıq eləsin. Hələ bir Rusla görək nə qayırırıq. Rusla əlaqə olur. Heç kəsin oraya gedə bilər oğul. Türkiyə, Rus. Başqa heç kəs girməməlidir.
Mən onlar o birisçilə çağırıb, məqsəd nədir bilirsən? Ya bunları ağırlandırmalıdır, gedin barışın, elə kapitulyasiyanı nəzər, o ki, qaldı Zəngəzur məsələsindən. Paşinyan istəsə də istəməsə də bizim torpaqdır. Onu biləsən oğlum. İravana qədər bizimdir. Dövlət yaradıb Rusiya, onun polfosu da onun, nə qarib başını oynatacaq, açayı, onları da ya, başını oynatacaq edirlər. Neyini verib də qalan qalsın, amma Zəngəzur açılmalıdır. Xoş, nixoş, istəsən də, istəməsən də, bu həm Erdoğanın sözüdür, bu həm Kitayın, Çin dövlətinin sözüdür, həm Azərbaycan dövlətinin sözüdür. Birbaşa deyib, Zəngəzur açılacaqdır. O Rus qoymur, sən deyir, qoyma yenə gəlməyə, qoyma. Yəni istəyir ki, biz bunların haqqını alacaq, oğul, bizim bir dənə ev qalmıb Qarabağda. Hamısı dağıdılıb. Onun haqqı hesabı soruşulacaq. Bəli, təzminat alınmalı. Təzminat alınmalı. Təkcə Kəlbəcərə 10 milyardan çox ziyan dəydiyi. Nə qədər qızıllar gedib. Zəngilanda qızıl yataqlar var. Tonlarla qızıl var, aparıblar onlar orada. Özdə xarici şirkətlər aparıb, hamısı. Onların hamısının haqqı hesabı alınmalıdır. Üstündən qız keçilməməli. Bu isə, bunun uzadır ki, bu Zəngəzuru vermirəm, indi yerinə nə alsın, nədir bu təzminat azalsın, nə alsın. Amma mümkün deyil. Zəngəzur qədimi Azərbaycan torpağıdır. Azərbaycan torpağı olaraq da qalar. Bu Rusiyanın yenə o. Mən dedim ki, birinci Pyotr'dan bəri nə qədər Rus çar olub o. O, bax, bizi Azərbaycanı Türkiyədən ayırmaq üçün yol olmasın deyə onları bağlatdırıb bizim əlimizdən alıb. Rus verib ki, əlaqə olmasın Türkiyə ilə bizim. Ola bilməz. İndi Türk dövləti turan bir dövlət yaradır. Rus! Putin! Ayırmalısan sən. Yoxsa sən də dövlətçiliyini itirərsən, elə bilmə dünya elə belədir. Sən orada yaşayan Azərbaycan, Erdoğan çağırış elədi. Bizim qağızlar da, Tatarlar da, orada olan Tında da, orada SSR-i məkanında yaşayan türlər də bizə qoşula bilər. Bu cümləni işlətdi. Bəli, Türk Dövlətləri Təşkilatı yaradıldı. Yaradılır, sən bəli. Də Türk dilli xalqsan, bizə qoşula bilərsən. İşlə demir. Rəşim əlim, bir məsələyə də toxunmaq istəyirəm. Bu günlərdə deməli, Azərbaycan Prezident Administrasiyasının rəhbəri Samir Nuriyev Rusiya Prezidentinin Beynəlxalq Mədəni Əməkdaşlıq üzrə xüsusi nümayəndəsi Mikhail Şvitko ilə görüşübdür. Dünən səhv etmirəmsə, noyabrın 25-də. O, həmin görüşdə Rus dilinə dövlət səviyyəsində Azərbaycanda qayğıdan, diqqətdən söhbət açılıb. Eyni zamanda Azərbaycanda 340-dan çox Rus dilli məktəbin olması nəzərə çatdırılıb. Baxın, Azərbaycan hökumət rəsmisinin, prezident aparatının rəhbərinin Rusiya prezidentinin xüsusi nümayəndəsinə bu cür hesabat verməsi doğrudumu? Biz sanki Rusiya qarşısında bir öhdəlik götürmüşük ki, Azərbaycanda Rusiyanın Rus dilinin təbliğatını genişləndirək, Rus dilli məktəblərin sayını genişləndirək. Bu nə dərəcədə doğrudur? Oğul, Rusiya, bizim yəni bir öhdəliyimiz var mı Rusiya qarşısında? Belə aparsa, Azərbaycanda bir dənə Rus məktəbi də qalmayacaq. Mən açıq deyirəmsə, əgər qalmamalıdır, bizim dövlətimiz də bunu bilməlidir. Burada bir dənə Rus məktəbi qalmamalıdır. Əgər Putin özünü belə aparsa, bizə işğalçılıq siyasəti yerisə, Dağlıq Qarabağ ayrıcə bir status alsa, onun çalışdığı olardı, onun hamısı odur, başqa şey deyil. Ola bilməz, erməninin iki dövləti olamaz, mənim torpağımda yerləşir, mənim torpağımda iki dənə dövlət yaratmaq istəyir. Buna baxın. 20 min adamdan dövlət olar, ha? 20 min əhalinin... Bəli. Qoşunum olar, ha? Bura bax. Kiçik bir qəsəbə səviyyəsində hasil. Putin! Ağıllan. Ağıllan Putin. Xalqın da yazıqdır. Bu milləti bu günə qoyma. Eləmə düşmənçəlik olsun.
biz Rusya ilə əlaqələrimiz olub həməşə, biz həmə Moskva bizim paytaxtımız olub, gedib gəlmişik, bəli. Amma sənin indiyə qədər hərəkətlərin, sənin dövlətinin hərəkətləri, sənin çarlarının hərəkətləri bizə qarşı olub həməşə. Bizə qarşı olduğu üçün sən də onların yoluna gedirsən, ona görə buna bəsdir deyirik sizə. Azərbaycanı ikiyə parçalayan Rusiya və İran olub tarixən. Bəli. Bunu danmaq olmaz ki. Heç kəs daha danmaq bilməz. Gülüstan müqaviləsi, Türkmənçay müqaviləsi, bunlar hansı bir böyük tarixlərdir? Bəli, tarix. Bizim yadımızdan çıxmıyor. Həməşə bizə unutkan xalq deyirlər. Biz yaddaşımız çox yaxşıdır. Bizimkilər bəzi rus başlılar. Mən Azərbaycanda olan Rusiya tərəf duranlar. Siz baxın, mənim torpağımda heç kəsin haqqı yoxdur, başqa millətin gəlsin, rəhbəri eləsin. Türk yenə Türk. Biz Türkiyə ilə əlaqələrimizi möhkəmləndirməliyik. Türk dövlətindən daima əlaqədə olmalıyıq. Biz münasibət yaratmalıyıq daima. Biz də Türk yəməli. Mənə açığı deyirəm sizə. Onlar hamısı... O Anadolu bizim elə Anadolu türkləri bizim qardaşımızdır. Elə az nə qədər Qars tərəf hamısı Azərbaycanlıdır. Bunlar bilməlidirlər ki, bizim türkdən başqa dostumuz yoxdur hələlik. Bir də İsrail dövləti. İsrail dövləti də bizlə yaxşıdır ona görə ki, həmişə bizim yaxşı münasibətimiz olub. Sən biləsən ki, müharibədə 1941-45-ci il müharibəsində bəyənmədiyi bizim dövlətimizin bəzi məmurlarının bəyənmədiyi Məmməd Əmin Rəsulzadə Türkiyədən gedib birbaşa Hitlerin yanına 43-cü ildə. Aylarla orada gözləyib Hitlerin qəbuluna düşür. Deyib, sən cuhudları qırırsan, mənim millətimi də qırırsan. Üzr istəyirəm, kimə sünnət olurmuş? Onları qırırmışlar, onu öldürürlərmiş. Amma deyir, bizə də oluraq, bizimkiləri də qırırsan. Deyir, nədən? Deyir ki, kim Əşədən La İllallah desə, kim Bismillahirrahmanirrahim desə, onlara dəymin, o bizim millətdir. Və ondan sonra da belə eləyirlər. Və bizim Azərbaycanlılar da cuhudları öyrədir ki, hə, sən də deyilən, onlar da öyrədir, Əşədən La İllallah deyir, Bismillah deyir, çoxlarını ölümdən qurtarıblar bizimkilər. Açıq deyirəm sən. Bəli. Bizim içərimizdə, Bakıda cuhudlar çox yaşayıb, sağ olsunlar, onlar da bizə bu müharibədə çox böyük kömək elədi. Və cuhudda İsrail dövləti də Türkiyə ilə əlaqələrini möhkəmləndirməlidir. Himi qoyulub bu təzə seçilmiş prezident doğrudan da himni qoydu ki, Türkiyə ilə əlaqələr möhkəmlənməlidir. Türkiyə ilə düşmən kimi baxırdılar, çünki orada Fələstin var, Fələstinin nəvrim yeri var, bir-birinə atırlar, güllərlər. Dövlət qurulmalıdır da, ora Fələstinin yeridir. Rəşid müəllim, yer gəlmişkən, bilirsiniz ki, biz ötən müsahibəmizdə müzakirə etmişdik İranın Azərbaycanla bağlı münasibətini. O sərhəddə xeyli qoşun yığmışdı, bir xeyli İranla Azərbaycan arasında gərginlik yaşandı. Ancaq sonradan indi dostluq münasibətləri sərgiləyirlər. Mehriban qonşuluqdan söhbət asırlar. Bu arada da səhv etmirəmsə, Naxçıvana qaz verilişini dayandırmışdılar. Sonradan Azərbaycanlı nazirin İrana səfərindən sonra bu məsələlər də bərpa olundu. Baxın, İranla bizim bu dostluğumuz, səmimiyyətimiz davam edə bilərmi? İranın bizə münasibəti həmişə səmimi olacaq mı bundan sonra? Mən, İran müsəlman dövlətdir. Özdə molla dövlətidir. Bəli. Onun ağlı var mı onun başında duran o zadın? Erməni xaçpərəsdir. Ona kömək edir, öz müsəlmanına kömək eləmir. Sənin Quranın harasında yazılıb, İranın rəhbərləri. Quranın harasında yazılıb ki, sən xaçpərəstə kömək elə, öz müsəlmanına kömək eləmə. Yazılıb belə şey. Onlar bilməlidir, biz onlarla qonşuyuq, bizim orada 40 milyondan çox Türk milləti yaşayır orada. Onlar... Təbrizə qədər bizim olub, Təbriz bizim paytaxtımız olub, onlar deməklə deyir ki, orada 10 milyon cəmsi Fars var. Orada Kürtlər də yaşayır, başqa millətlər də yaşayır, cəmi 10 milyon Fars var. Onlar da bütün fırradır hamısını. Mollalar hərəkətə bağa, orada erməni yaşayır. Ermənilərə
Her cür şerait yaradır. Öz bizim Azerbaycanları hiç şey yaratmır. Bakın hem Azerbaycan dilinde bir tane kitap yoktur. Evet. Bir mektep yoktur. Ne için yoktur? İran'a sorsan sen haralsan derim ben İranlıyam. İranlı adlı millet var mı? Hı, ümmetle bir mekan mekan geldi. Bizim de Azerbaycan'ı bize Azerbaycan torpağı adıdır. Ben Türk'üm. Türk milletiyiz biz. Bel, biz özümüzden ayrıflar bizi hamızı. Yavaş yavaş ayrıflar. Azerbaycanlı demek doğru değil. Bel, Azerbaycanlı ne de Azerbaycan Türk'üm biz. Türk burada her cür millet yaşamaya hakkı var. Bel, doğru. Ama torpağı. Herkesin öz her bir milletin öz. Bel, her bir burada her bir millet yaşayabilir. Lap İngiliz de, Amerikan da yaşayabilir. Ama torpaq benim de ha. Burada yaşayıp da benim devletime karşı çıkabilmezsen, seni boğaram orada. Benim vatanime torpaqdır. Neçe illerdi, yüz illerden bizi boğa boğa. İnanırsan ne gündedir bazen. Ben tarihe bakarım. Bu yazıkları, görev Fransa'da derim mi? Biz deri Azerbaycan, Azerbaycan, Fransa'da der mi? Fransa, İngiltere, değil mi öyle şey? Yok, ulan devletin grubu değil. Biz, bizde kırk kalıp da devletimiz, Azerbaycan, Azerbaycan kışkırırız ki vatanımız var hala. Sesimiz var, hayana ha. Torpağın hepsi gelip, evet. Kimler satıp, neler edipler, ne edipler bilmiyorum ama o. Bitti bu mesele, kurtarmalıdır bu meseleler. Bu meseleler tamam, kurtarmalı da olur. Bizi bu rezin topu kimi bu ayaktan o ayağa, bu ayaktan bu ayağa vurdular. Hamısı bizim başbilenlerimizin bazı sehflerinden, bazı özümüzün içerimizde olan satkınlardan istifade edipler o. Bak o Rusçili, Rus mektebi ne saklıyor 340 tane mektebi? Ne işe saklıyor ha burada? Ha burada Rus mu var o kadar ha? Bağlanmalı değil mi Eşmeli Meksin'e? Bu atılmalı nedir bunun adı? Megam vardır. Her şeyi birden bir eleme olur. Her şeyi birden bir halleleme mümkün değil. Sen bilirsen prezidentimiz dese ben Türkiye taraftarıyım ben satamsın ile gelip Türkiye geciyle onun ailesini bomba Rus ait siyaseti yerdir oğul. Geciyle ailesini yok neslini bu şehir bombalayacak. İskender raketini atmamıştı ya buraya mı? Atmıştı bel kadılanı. Bel. İskender raketini Şuşa atmamıştı. Bel. Sen ne gözlüyorsun? Bunu İrmen atmaya onu. İrmen İskender'e atamıyor. O gücü yok, kabiliyeti yok ki. İrmen'in içerisinde İskender raketi yok ki. Bunlar sen oğul bilmenisin sen. Onlar hain siyasetidir. Özünü de korumalıdır prezident. Ben hakikati söylüyorum size. O Putin adamı bir sene o prezidentten hamsız. Ama Ermenistan'da Rus dilli mekteplerin sayı artırılmıyor. Eksine Ermenistan Rusya'ya itiraz ediyor. Bu halde yine de Rusya Ermenistan'ı destekliyor. Bizim bu bize, halde bize zulüm olur. Bizi neyse diyeyim topraklarımızı elimizden almaya çalışır. Bizim Rusya yarınmamızın adı ne olur Eşmeli'm? Biz ne kadar yarınmakla ne kazanırız ki? Oğul, bu milletin atalar sözünden tutmuş ekseriyetinde çok büyük sehpler var. Deyir, kaçmağın özü de bir gittikti. Hara kaçırsan sen, neden kaçırsan, ölümünden korksan? Ölümünden korkan milletin devleti olabilmez. Bu millet ayrılmalıdır ve ölümden korkmamalı. Ölende döleriz de bir cana borçluyuz. Eler böyle. Bu, oğul, bu birdenbire olan şey değil. Ben sana açıklayayım. Bu siyasetle yavaş yavaş biz... Türk'le alakalarımızı mühkemlendirmeli. Birdenbire mümkün değil. Rus azgınlaşıp, özünün ekonomiyası çöküp, pis gündedir, mecburdur muharebe eylesin. Kimle eylesin? Başa düşsen ne de oğlum? Bu başka cür mümkün değil. Onun için o mekteplerin hepsi de lağv olacak. Rusya şiir yaşasın. Öyle Ermeni dilinde öğrenmek lazım. Açık derim. Kurslar açmak lazım, Ermeni dilini de öğrenmek lazım, düşmana karşı lazım olan. O ki kaldı, Ermenistan düzelmelidir, Ermenistan başa düşmelidir ki bizle konuşudur ve normal şeraitte yaşasın. Yaşamasam ben Ermeniyle yaşamayacağım burada. Han kendinde bir Ermeni kalmamalıdır. Yaşayabilmem ondan sonra. Besti bizim başımıza anlattılar.
Separatçılar nəsası oradan çıxarılmalı. Hamısı deyilmə. Rusiya bu istərəfli müqavilədə bunu nəzərə alıb qeyd olunub ancaq əməl olunmalı. Hamısı. Hamısının dalında Rus durur, qoymur. Nə bizim üstümüzə fıskırsın onu. Onlardan da qırılır, bizdən də qırılır. Bunun hamısının başında Putin durur. Putin almalıdır, bunlardan əl çəkməlidir. Separatçılığa yol verməməlidir. Almışsan, İrəvanımız idi. Açın, mən Rusiyanın arxivindən çıxartdırmışam, 100 dənə xəritəni aparıb Türkiyədə paylatmışam orada mən. And olsun Allah'a, 1747-ci ilin xəritəsidir. İrəvan xanlığının nələr var orada? Sərdar meçidləri var, İrəvan xanlığının evi nətərdir. 89% Türk millətidir. 11% nədir? Qoylap ermən olsun. Başqa millətlərdir. Qreklər də olub, başqa millətlər də olub. 1%, 2% erməni olub orada. Neyə erməni? Tam tarixin Azərbaycan torpağıdır. Bəli, tarixin İrəvan da Azərbaycan torpağıdır. Almışsan, vermişsən, gətsin, dövlət edirsən, polforsunu sənin bizə fıskırtmaq üçün. Yalnız odur. O sənin əlində silahdır. Özün üçün qırdırmırsan, onu, silahına verirsən pulsuz, bizi qırır. Bizim silahımız sənkindən üstündür. Rus, biləsən. Rəşim əlim, başqa bir məsələyə toxunmaq istəyirəm. Yəqin ki, məlumatınız var. Gədəbəyin keçmiş icra başçısı başkəndin azad edilməsində xüsusi rol olan Qazi Salih Rüstəmli 20 gündən çoxdur həbsxanada azlıq edir. Həbsdən azad olmaq istəyir. Bununla bağlı da sosial şəbəkələrdə hər gün yüzlərlə, minlərlə insanlar Salih bəyin azadlığını tələb edirlər. Hətta bir qrup hüquq müdafiəçisi, eyni zamanda ictimai xadim ölkə başçısına da müraciət edib. Ancaq hələ ki, ortada bir nəticə yoxdur. Onun da vəziyyətinin ağır olduğu deyilir. Bir ziyalı kimi, bir gədəbəyli kimi sizin bu məsələdə mövqeyinizi bildirməyinizi istəyirdim. Bir qaziyə bu qədər zülm edilməsi, bu qədər 20 gündən çoxdur azdırsa onun diqqət yetirilməməsi nə dərəcədə doğrudur? Əvvəla mən bunu yaxşı bilirəm. Salih Rüstəmov bizim Gədəbəydə, bilirsən, baş kəndinin alınmasında böyük əmək olub. O insan çox, bilirsən, nə də olub burada? Bizim ölkəmizdə nə tərdir? Mən buradan bütün Gədəbəylərə deyirəm, bütün Gədəbəy ziyalarına deyirəm. Salih Rüstəmov türmədən buraxılmalıdır dövlətimizdən. Və prezidentdən xahiş edirəm, onu orada türmədə saxlamaq nöneşliyinə. Nə işi var, mən bilmirəm, nəyin üstə tutulub bilmirəm, valla. Güya boyuna qoyublar, kiməsə pul verir. Bəli, bəli. Bəli. Akşi, prezident həm müxalifətin prezidentidir, müxalifətdə olan insanların prezidentidir, həm də iqtidarda olan prezidentidir. Xalqın prezidentidir. Xalqın prezidentidir. Hörmətli prezident, sizdən təvəqqə edirəm. Bütün Gədəbəy ziyalılarının adından xahiş edirəm və bu, xahiş edirəm ki, onu türmədən azad eləsin, heç nədən yatır o. Kimə pul verir, pul verir, o qədər adama pul göndərirlər, onu üstə adam tutarlar. Əgər taksiri varsa da onu bağışlayarsınız, mən xahiş edirəm, mən bütün ziyalılar xahiş edir, Gədəbəy ziyalıları. Özür də xəstə olmalıdır. Bəli, xəstə olmalıdır. Və ondan da... Rüstəmovdan da xahiş edirəm buradan, təvəqqə edirəm ki, acılığı dayandırsın. Acılığı dayandırsın, oğul, nahaq tutulursan bilirəm, amma biz də sənin arxandayıq, ziyarlar sənin arxandadır. Bütün gədəbəliləri çağırıram ki, Rüstəmov azadlığa bıraxılsın. Prezidentdən təvəqqə edirəm, əff eləsin. Günahı da varsa da, səhvi də varsa da, biz xahiş edirik onu əff eləsin, təvəqqə edirik. Çox sağ olun, Rəşim əlim. Rəşim əlim, başqa bir məsələyə deyim. Bayaq biz qazilərlə bağlı biraz ötəri söhbət elədik. Siz yəqin izləmişsiniz. Səhv etmirəmsə, noyabrın 17-sində bir qrup qazi Türkiyə səfirinin qarşısında etiraz aksiyası keçirdi. Eyni zamanda noyabrın 19-unda pensiyası kəsilən qazilər
bir grup xeyli sayda insan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında böyük bir aksiya keçirdilər. İnsanlar pensiyasının haqsız kəsilməsinə etiraz edir. Fəryad edən insanlar var ki, yaşaya bilmirlər, bir tikə çörəyə möhtəsdirlər. Yəni, baxırsan ki, gündə gah qazilər başqa bir məkanda, yaxud da başqa bir məkanda aksiya keçirir. Bu qaziləri, ümumiyyətlə, vətəndaşları niyə küçələrə salırlar? Bunlara bu cür diqqət göstərilməsi nə dərəcədə doğrudur? Oğul, bunun nə siyasət olduğunu mən başa düşə bilmirəm. Yəqin ki, dövlətin büdcəsində pul qalmayıb, hamısını bəzi məmurlara aparıb yığıb evinə. Bəzi məmurlar, keçən dəfə də mən sizə dedim ki, 5 manata baxın, əvvəlki 5-liyə bax, buna baxın, lələk şəkil çəkiblər. 5-lik pullar buraxırlar, 1 manatlıq buraxırlar, indi 500 manat buraxırlar, 200 manatlıq buraxırlar. Oğul, bu infilyasiya deməkdir. Yəni, qazilərə belə münasibət olmamalıdır. Mən ötəri demirəm, mən bunu... Bax, bu... Mənə də dəyib bu ziyanla. Mənim bibim nəvəsi var, balaca vaxt 2 yaşılanı 1990-cı ildə 20-si yanvarda gətirmişdi ki, yox, həkimə aparaq, onu da həkimmiş deyirdi, Rus buranı tutmuşdu, 20 yanvar, qırğın idi burada. Baxdıra bilmədi, atası həkim idi mənim bibim oğlum, Musay Sayıf rayonumuzda, kəndimizdə. Böyük insan idi, Allah rəhmət eləsin, bir ayda COVID-dən rəhmətə getdi. Onun evladı Fuad. Bir tərəfini çəkir bu adam. Yumurta yerdə başında zad var. Kəlləçisdə çüvi, 2 yaşlı uşaq, ikinci etardan çüv daşın düz üstünə. Bəli. Başında bu boyda yama var, bir deşik var. A bunun pensiyasını kəsirlər. Çox da haqsız pensiyası kəsilən. Çox da haqsız. Ümumilikdə 211 min insanın pensiyası kəsilibdir, amma haqsız kəsilən də çoxdur. Saxta pensiyalanlar da çoxdur. Onları tapıb cəzalandırmaq lazımdır, verməmək lazımdır. Mən buradan bəzi həkimlərə deyirəm, bax, təvaqqı edirəm, həkimlər, siz siyasətlə iş görməyin, haqqı danmayın, kimə pensiya düşürsə onun haqqını verin özlərinə. Mən sizə xaiş edirəm. Çoxunuz mənim tələbəm olubsunuz. Mən sizi belə öyrətməmişəm, ha? Mən öyrətməmişəm ki, bəlkə dövlətin pulu yoxdur büdcədə. Valla, ola bilər Qarabağ düzəltmək üçün bunların pensiyası. Bu, ümumilikdə dövlət büdcəsi 27 milyarda yaxın gəlirlər proqnozlaşdırılıb. Dövlətin büdcəsi... Hələ proqnozlaşdırılıb. Bəli, ümumilikdə o nəzərdə tutulub. Keçən il nə qədər idi büdcəmiz? Keçən il az idi bu ikindən, biraz az idi. Manatdan söhbət gedir, dollar deyil. Yox, manatdan. 27 milyarda manata yaxındır bu ilki büdcə. Yox, keçmişinki nə qədər idi? 20 milyarddan yuxarıdır. Keçəninki az idi. Az idi, elə mi? Bəli. İndi bilirsən ki, bu gələcək, bəli, əgər rüşvət qorruq olmasa, məmurlar pul almasa, belə elə. Amma mənim buradan tavaqqam var, bir də tavaqq edəyim. Əziz insanlar, qazilərimiz nə qədər yararlar varsa hamısına tavaqq edirəm, kömək edin. Onlara heç olmasa, onlara pensiyasını verin. Mən eşitdim ki, bir adamın əyağı topuqdan kəsilib. Deyir, onun neçə faizi yoxdur bədəninin? Neçə faizi yoxdur nədə? Belə cümləm olur, hə? Əyağı topuqdan kəsilibsə, bu adam palnatisinli insan deyil bu. Buna pensiya düşür, verməlisən sənini. Əyağı kəsilmiş adama pensiya düşmür, deyirəm. Belə şey olur mu? Belə şey mi olar, yaxşı? Necə özünü iddia edilsin? Mən bilmirəm, təzə qanunlar çıxarırlar, deyəm, faiz necə... Amma mənim bu gözüm və yaxud qulağım faiz nədir? Bir faiz eləmir bədəndə, bir faizi yoxsa karsa, karamsa, köramsa, mənə pensiya düşmür. Siz belə faizlə hesabladılar, bilmirəm. Mən kimə hesab verir mən? Çox tavaqq edirəm. Buradan Musa müəllimə deyirəm, Musa Quliyevə, deyirlər o pensiya məsələsinin başında durur. Sosial siyasət komissiyasının sədridir, bəli. Komissiyanın sədrisən. Təvaqq edirəm, orada o nazir kimdir? Sahil Babayev. Sahil Babayev, bəli. Sahil Babayev, Musa müəllim, siz də bu millətin evladısınız. Əgər siz bu millətdənsinizsə, çox xaiş edirəm, bu millətin qeydinə qalın. İnsanlara, kəsiflara, və doğrudan da onlara pensiya düşürsə, o pensiyanı verməlisiniz. Kim, çox qəribədir, kim yalandan pensiyalar onlara alırlar yenə. Onları kəsin, çox oldu.
Siz niye cezalandırmışsınız? Kim verdi o pensiyona baktı? Mesele olasınız. Onu cezalandırın. Hekim verirse hekimi tutun. Karşıya ben vermişim ben tutun. Ceza yoktu. Bu adam buna verir, pulunu alır, cibine gelir, yiyip çirke verir. Bu indi bunun kesirler. Eğer eriliyse onun pulunu da katarsın ödesinler. Ben açık derim. Neye göre bir olmadı? Sahtekarlık başarılıp gelir. Yalancılık rüşvet konuluk başarılıp gelir bu ülkede. Böyle şey olabilmez. Bu ülke düzelmelidir. Hürmetli prezident düzeldi bunları. Buna hürmetli babayım sana da sözüm. Pensiye düşen insanlara pensiye verin. Bu senin başında çatlayacak vakit olacak ben açık derim sana. Müslümovuydu neydi ha? Neydi Fahri? Selimovuydu neydi bilmiyorum. Selim Müslümov. O pensiyaları yedi bak ahırını görürsen. Ahırı sen de oraya gözlüyorum. Ben çok tavakkı ederim ve yalvarırım sana. Sahil babayı insanları incitmeyin. Senin hakkın yoktu. Despot olamazsan sen. Bu insanlar ne kadar adamlar? Ben müracaat ederim hemen. 500 milyon 10 ay ərzində büdcəyə qənaət olunub. Pensiyası kəsilən işlərə görə. 500 milyon? 500 milyon bəli. İnsanlara o hansı ki pul verilməliydi, verilməyib. Büdcəyə geri qayıdıb. Büdcədə qalıb. İndi də gecikdirirlər. Buradan nə bilim, hələ oraya göndəriləcək, düşür-düşmür. Orada deyilir. Mən bilmirəm nədir bu. Nə oyundu bilmirəm. Yəqin büdcəmizdə pul yoxdur. Onun üçün belirlirlər. Ki verməsinlər, pul oraya yıxsınlar, Qarabağızlar düzəlsinlər. Bəlkə də belə bir siyasətdir. Mən başım çıxmır bu siyasətdən. İnsanlara aç saxlamaq nə dərəcədə düzgündür, bilmirəm. Rəşməlim, mən iki gün öncə bir video materiala baxdım. Deməli, orada da övladlarına şəhid statusu ala bilməyən analar Türkiyə səfirliyinə müraciət etmişdilər, aksiya keçirirdilər. Bu da bu çox böyük bir ağırlı məsələdir. Bu analar, niyə vermirdiniz? Kim baxırdı? Analar işte? Niyə gedib Türkiyə səfirliyinə müraciət eləməlidir? Doğrudur, Türkiyə qardaş ölkədir. Bizim öz qurumlarımız baxmalı deyilmi bu məsələyə? Baxmırlar da. Bizim baxmırlar. Bizim kim verməlidir, kim baxmalıdır buna bilmirəm mən heç. Şəhid statusunu, o məsələləri araşdıracaq qurumlar, hansı qurumlardır, onlar baxmalıdır. Ne? Çox təvəqqə edirəm, qurumlar var, insanları... Fəaliyyəti qurumlar var, da? Hörmətli prezident, bütün bunları eləmirlər, xalqı sizə qarşı qoymaq istəyirlər. Xalqı sizə qarşı qoymaq istəyirlər, hörmətli prezident. Bu şəhid, necə yəni şəhid olub bu adamı şəhid statusu vermirlər? Ha, belə şey ola bilər, ha? Hörmətli prezident, bax mən sizə açıq deyirəm, əgər pensiyanı yalandan kəsirlərsə, insanları sizə qarşı narazılıq elətdirmək üçün edirlər. Hörmətli prezident, şəhid şübhə adamı, onun şəhid statusu vermirlər, bu sizə qarşı çevirirlər insanları. Bu küçələrə nəyə salıblar bu məmurlar, insanları? Çox təvəqqə edirəm, onların məsələsində bir ölçü götürülsün, bir reaksiya verin, hörmətli prezidentsiz bunlara. Bunlara reaksiya verin. Şəhid ailəsi, necə ola ki, bu ölüm, buna şəhid ailəsi adı verilmir. Belə şey ola bilməz. Ölüm ama dirilmir. Belə şey olmur. Gülməlidir bunlar. Yəni bunu kim eləyirsə, xalqı prezidentə qarşı qoymaqdır, narazılıq yaratmaqdır bu ölkədə. Bu ola bilməz. Nə bilim, çevriliş eləməksiniz. Azərbaycanda çevriliş ola bilməz. Necə ki, mən yaşayıram. Mən bütün xalqı ayağa qaldıraram ona qarşı. İstəyirsən ki, nə olursan, gəl, kutudan çıx. Ola bilər. Azərbaycan xalqı elə belə xalq deyil. Bu bitib, hər şey düzəlməlidir. Düzələcəklər, düzəlməyə doğru da gedir. Türklə əlaqələrimiz düzəlsə, Türkiyədə kimi bütün qanunlar işləyəcək, görəcəksiniz nətər. Prezident də bilməlidir ki, bunlar hamısı prezidentə, xalqı prezidentə qarşı qoymaqdır. Həqiq deyirəm bunu. Necə yəni, şəhid olub, şəhid statusu vermirlər. Pensiya düşür, pensiyasını vermirlər. Deməli, sən neynirsən? Xalqı küçələrə salırsan, kimə qarşı? Prezidentə qarşı. Məcbur olur da bu yazıq, bizim polislər onları oradan götürməlidir.
Ya burada yani karşı karşıdurma yaradılar. Polisler de senin kardeşini. O şehit aileler de bizim kardeş bacılarımız. Nece yani bunu yaratmak olan? Bunu kim eliyse bir başa, kimin elinden eliyse bunu prezidente karşı koyulmuş bir aksiyalar. Ben açık derim. Yaşım Ali, başka bir meseleyi de dikkatinizi çaktırım. Öten ay yakin keşittiniz, bu İmişli'de 11 yaşlı kız hamile oldu. Mətbuatda yazılan məlumata görə bu kızı atası Zülfiyyəm təcavüz etmişdi. Bu uşağı sonradan Bakıya getirdiler, o himayeye götürdü, dövlət nəzarətə götürdü uşağı da, kızı da, kardeşini de. Həmin hadisədə baxın. Kardeşin niyə? Nəzarətsiz kalmıştı, uşaqlar atalığın yanında böyüyürdü. Atalıq eləyib o? Bəli, bəli, atalıq, bəli. Mətbuatda yazılana görə indi biz onu təsdiq edə bilmərik. Belə şeyləri heç ortalığa çıxartma. Yəni bu, bu bilirsən nətərdir. Ayrı-ayrı adamların, bir adamın bir əclaf iş tutmasını bu xalqa sırmasınlar. Jurnalistlər qarşılayıram. Belə şeyləri heç ortalığa çıxartmayın. Elə orada onu tutsunlar, cavabını versinlər. Yəni bu əxlaq mənəviyyət pozuntusu yaradır. Bir adam cəmiyyətin mi problemi, ailənin mi tərbiyəsidir? Yo, yo, yo. O adam, oğul, burada hər bir millət də var. Alimi də var, savadçısı da var, ağıllısı da var, axmağı da var, durakı da var, əclafı da var, satqını da var, oğraşı da var, anasının əmcəyini kəsən də var, hamısı hər millət də var. Oğul, bunları, bax bu sizin, mənim təvaqqam bundan ibarət ki, bir jurnalist kimi, belə şeyləri televiziyadan insanlara eləməyin. Bu bir dənədir. Bu min dənə deyil, bu mənim üçün örnək ola bilməz mənim millətim bu. Mənim xalqım üçün örnək ola bilməz bu. Çox xahiş edirəm, bu sözləri də verin orada. Sən verdiyin sualı da ver, insanlar bilsin. Bu örnək ola bilməz mənim millətim üçün. Belə bir acaq, belə bir axmaq adam, belə bir əclaf adam, vicdansız adam, nankör adam belə bir iş tuta bilər, tutub. Amma bu millət üçün, bütün millətə nə ola bilər mi? Həsr oluna bilər mi olur? Təbii ki, oluna bilməz. Yox, ola bilmə. Ona görə belə şeyləri verməyin, xahiş edirəm. Yəni, burada cəmiyyətin təsirini mən... Rusiyada da üzr istəyirəm, öz anasından yaşayan ruslar var. Onlar verirlərmi televiziyayı? Mənim sualıma cavab verir. Bu məsələ ictimaiyyətdə geniş müzakirə olunur. Nahaq müzakirə olunur, deyirəm. Yəni, onu müzakirə eləyən də axmaq adamdır. Yəqin onu müzakirə ediblər ki, onu tutturmurlarmış atasını. Cəmiyyətdə adam, çox etirazla qarşılandı, ona görə mən bunu xatırlatdım. Çox xahiş edirəm. Belə şeyləri televizorlarda verilməsin, onlar polis səviyyəsində, prokuror səviyyəsində tutulsun. Hətta baş prokuror bu məsələyə özü münasibət bilirdi. Bu bildirsin də, amma bunun televizor söhbəti deyil axı bu. Mətbuatda tam hamısı yayıldı, Rəşməli. Çox nahaq yayıldı. Çox nahaq. Bunlar örnək ola bilməz mənim xalqım belə xalqdır. Bu kimsə bir əclafın birinin hərəkətidir. Bir narkomanın hərəkətidir. Bir vicdansızın hərəkətidir. Bu örnək olar mı bu sən bunu yayırsan bütün cəmatma? Amma narkoman ilə bağlı da bütün günü mediyada, mətbuatda məlumat gedir. Gündə nə qədər narkoman saxlanılıb, Onlar getməlidir. Onlar böyük bir problem halına alıb artıq narkomaniya. Necə bunu istifadə edirsiniz? O narkomaniya ayrı şeydir. Bu oğul bizim millət, müsəlman millətdir. Bizdə namus deyilən bir şey var. Onu sən bilirsən nədir? Təbii ki bilirəm. Necə bilirəm? Bilirsənsə belə şeylər çıxartıb ortalığa. Məndən bir jurnalist kimi, Yaşit müəllim, onu mənim təvaqqam budur. Bir jurnalist kimi belə şeylərə, o kim onu ortalığa çıxardıbsa o da düzgün adam deyil. Bu xalqın İçizi o deyil, onunla ölçülmür. Öz kızlığımla yaşar, kılamaz. Öz kızlığımla yaşamasından ölçülür mü? Bu əclafın, nanəcimin biri o adam. Sən onu ben milletim için örnek sayabilirsem... Örnek olabilmez. Yani ben ne için bunu verirsen? Etirazınızı bildim. Hemen onu dediniz. El etiraz oldu ki onu, ben adını dedim de nakişi, bilgiriyat. Bel adamların tek var yüzde, milyonda, 10 milyonda bir adamdı bu. 11 yaşlı yaşamak ne demek? Ben adamları karşı ederim, etiraf vermeyin. Bizim millet için örnek olabilmez. Öyle bilsen o bir millette yoktu. Onlar niye vermiyor oğul? Niye Rus vermiş televizyonunda ki filan kez filan kez?
İndi öz oğlu öz anasından yaşayacak. Bütün dünyanın xəbər kanallarında demək olar hər cür xəbər verilir rəşməli. Hər cür verilir, amma belə şeylər. Rusun namus deyilən şey yoxdur, o bizim baraq. Bir nəzərə alın bu müsəlmançılığı da nə belə şeyləri. Qadın baxır, qız baxır, uşaq baxır, belə şeyləri. Örnək ola bilməz bizim millət üçün. Örnək olan şeyləri verin ki, insanlar tərbiyəvi tərbiyə alsınlar. Çalışırıq, örnək olan şeyləri de verir. Ha, bunu yox, belə şeylərdən qutarıq. Mən çox xahiş edirəm. Belə tək-tək, belə əclaf işlər olanda hökumət, prokuror özü işini görsün oradan. Bitti bu məsələ. Rəşim Əlim, bələdiyyələrlə bağlı bir son olaraq sualım var. Bu günlərdə parlamentdə bələdiyyələrin məsələsi ciddi müzakirə olunur. Hətta bu məsələ ilə bağlı deputat Fazil Mustafa da öz fikrini bildirmişdi ki, bələdiyyələrin sənədinin heç bir etibarı yoxdur. Təxminən bu cür ifadə etmişdi. Yəni bu qurumları saxlamalıyıqmı, etibarı yoxdursa bunların sənədlərinin? Sizin fikrinizcə bələdiyyələrin Azərbaycan idarə etməsində ölkədə bir rolu varmı? Rayonların idarə olunmasında, yerli idarə etmədə bir əhəmiyyəti varmı? Ümumiyyətlə bir vətəndaş kimi bələdiyyədən xidmət görürsünüzmü? Mən sənə bir şey deyim, niyə? Bələdiyyənin valla vəzifəsi bu dövrdə torpaq satmaq oldu. Mən onu gördüm ki, adamları torpaq satdı, pulunu aldı. Bələdiyyə oğul, Türkiyədə raykom katibi yoxdur, icra başçısı yoxdur onlarda. Bəli. Onlarda bələdiyyədir. Bələdiyyə böyük vəzifədir. Mən oğlumun yanına getmişdim. Deməli, 9-cu tərzdə bir ailə yaşayırdı. Onun bala 2 yaşlı uşağı vardı. O da altında da 5 otaqlı evdə bircə kişi pişiklə yaşayırdı. O orada uşaq deyir, səs edir, qoymur mən yatmağa, üstündən deyir, tapu deyir, bunu bələdiyyə demişdi. O uşağın atası anası deyir ki, valla bu uşaqdır, mən nə qarım ki, mümkün deyil. Ala pul da verirəm, bir dayə tutuna bu uşağı özüm saxlayacaq, bu gene tapu deyiləcək, mən nə edeyim? Bələdiyyə nə edeyim? Dedi, sən çox man olur. Çıxartdı cibindən, dedi, gedərsən orada villa var. O villada uşaq. Uşaq oynamalıdır, hərəkət eləməlidir. O villədə yaşa ginəsən, o otaqda yox. Gör, nələri var onların. Yəni, oğul, onlar üçün ayrıca yaşayış yerdə var. Əgər biz doğrudan da ki, o icra başçıları gələcəkdə mənə elə gəlir ki, ləğv olunacaq. Mənə elə gəlir ki. Çoxları tələb eləyir, ləğv olunmasını bəlli. Ləğv eləyir. Amma tələb eləmək. Bu, valla mən bələdiyyəni bizdə torpaq satmaq kimi başa düşürdüm əvvəllər. İndi belə hər kəs elə başa düşürür, eşitməli. Elə düşürsəm, sən elə düşürsəsən, mənə nəyə sual verirsən onda? Onu sizdən eşitmək istəyir, ona görə. Özün də dedə, sən də. Deyirəm də, eşitməli. Sən də deyirəm, mən də eşitmişəm, belə başa düşürdüm. Bələdiyyə bir yerin hər şeyinə cavab deyildi. Müəyyən bir sahədir, müəyyən bir kənddir, ovadır, nəsə. Onun nəyinə də olur? Bütün yoluna da, suyuna da, nə bilim, qazına da, hər şeyinə cavab deyildi. Onun da özünün büdcəsi var, milyardlarla büdcəsi var onun. Bəli. Əgər bələdiyyəni siz ləğv eləyəcəksiniz, niyə salırdınız? Deməli, onda bələdiyyə ləğv olur, gənə icra başçısı qalacaq da. Bu qurumdur bunun. Riyası olmalı da bir rayonun bir riyası olmalı yoxsa yox? Ha? İcra hakimiyyətləri də bir keyfiyyətli idarə etməsi yox, taxı şurasıdır. O icra başçılarının çoxu rüşvətxordur. Bəzilər. Pul almaqla məşğuldur. Biri nə bilim mən, maral saxlamaqla, normal adamlardır valla. Mən bilmirəm, belə də insanlar haradan tapıb gətirib qoyurlar icra başçı. Gətirib qoyurlar da, Rəşim Əlim, nəhərdən tapıb gətirirlər, hər halda tapıb gətirirlər. Çox sağ olun, Rəşim Əlim, təşəkkür edirəm, var olasınız.